donuz bu saadet padişah eline düşmür. Ada bunu kes, ye lezzetle, nuş canlıkla. Ada dermandı be bu ye. Ben donuz eti yemirəm. Naha. Yaxşı, ben bu donuzu 40'ı tükürü versem sənə. Bu donuzu sonra kim alacaqım? Gel fikirləşək bir şey. Tapaq, görək nə təhər olur. Tapdım. Deməli, mən bu donuzun tükürlərini 40'ı verirəm sənə. Donuz olur sənin. Yaxşı. Amma qalır burada. Ha vaxt gəlib ürəyin istəsə, tonlu donuzunu apara bilərsən. Mən indi bütün donuzun pulunu verməliyəm sənə. Hə də, başqa cür olmur axı. Neçə deyirsən donuzu? Nə deyim, valla xalı olu. Başqasına 60'a 70'ə. Amma sənə, sən daha cancıyarsan, xalı olursan da 50'ye verərəm. Apar, halal xoşum. Yox, cəmaat necə, elə mən deyilə. Hə? Necə məsləhətdir? 60 manat. Hə, gözlə, mən bu saat gəlirəm. Hə, al, xalı oğlu, bax bu da donuzun tükü. Bəs edəyəm? Bəs edəyəm, sağ ol. Bax, yenə deyirəm. Bu qırxılmış donuz sənindir. Nə vaxt istəsən, gəlib apara bilərsən. Yox, mənə lazımdır. Saç geçsin. Xuda hafiz. Buna bax, xalı oğlu. Keçəydi göyə, çaydan çörəkdən. Hə, necə məsləhətdir. Buna bax, ha, donuz tükü. Ay, hay! Ayşa, gecənin bu aləmində, bu çöllü biyabanda nə gezirsən? Mən uşaq deyiləm. Hə, bağışla əmə oğlu. Maşın lazımdır. Lazımdır. Yasamını apararsınız? Hə, aparıram. Pulla minnet, otur. Bağışla ya, əmoğlu. Pul söhbəti deyir, deyəsən pul söhbəti eləyir. Əsla, atamın qəbri üçün. Amma mecburam. Deyir, başına gələn ya papaqçı ola, ya da palancı. Yox. Nə yox? Deyir, başına gələn başmaqçı olar. Hə də, mən də onu deyirəm, əmoğlu. Etibar yoxdur və etibar. Hamı fürsət axtar bir-birini atmaya. Bax, ata oğlu atır, oğlu ataya. Qardaş qardaşı atır, dost dosta. Hamı nədəndir? Hamı zəmanədəndir. Hə, burada deyibləri. Ay zəmanə, zəmanə. Oxu qoydum kəmanə. Eşşəklə arpə yiyir. At möhtardır samanə. Yaxşı, sür gedək. Ha, gedək də. Amma, əmoğlu, bilirsən, deyirəm gəl. Yeri şumlayək ki, sonra xırmanda yaxalaşmayək. Elə dur, deyir, şərti şumda kəsək ki, xırmanda yabalaşmayaq. Hə də, mən də onu deyirəm də. Gəl, belə eləyək. Sən yol pulunu qabağızadan ver ki, arxençılıq olsun. Yox, pul söhbəti deyir, atamın qəbri üçün. Bu getdiyim yol mənə haram olsun. Sadəcə ona prosta deyirəm ki, arxençılıq olsun. Sən də arxəyin ol, mən də. Nə qədər verməliyəm? Hə, özün bax də, bilirsən, benzin baha, zapsas baha, özü də yol da uzaq. Hə, bax də, nə verərsən, verərsən, 20 manat bəs elər. Nə qədər? Yox, başqası üçün 20 manat. Sən üçün 15 manat da bəs elər. Özü də bilirsən, yasamalı yol uzaqdır. Yaxşı. Al. Sür gedək. Hə, gedək də. Tüş o qərib. Ona bax, zəhirmana qalasan. Nə oldu? Hə? Əmoğlu. Hə?
Deyirəm, düşüb bəlkə bir balaca itiliyəsən. Hərdən birdən xoda gedmir. Hə? İtəliyin? Hə də bir balaca itələ xoddansın sonra gedəcək. Deyir, atalar yaxşı deyib. Çünki oldun dəmirçi, döy dəmiri gəlsin Koroğlu. İtələ. Atalar elə demir mi? Atalar deyib ki, çünki oldun dəyirmançı, çağır gəlsin dən Koroğlu. İtələ. Ona əmə oğlu, ona itələ də. Ona itələ güz var da. Yemək çağırır, yemək. İtələyirəm də. Ona əmə oğlu, ona bana itələ də, itələ. İtələ, itələ, itələ. İtələ də, çağır yemək də. İtələ. Güz var. Güz var. Əmə oğlu, çox sağ ol. Amma gerək bağışlayasən də, bu maşında bir dənə xəstəliyi var. Xoda düşləyib, yanmayı bilmir. Ona görə də xoda afi. Olmayacaq bərəkəti zamanənin Çünki hamı bir-birinə atırlar Çırağı sönmüş olan pərvanəni Şəminə yanıb kim onu xatırlar Bəgənmirəm mən bu farmazonları Lənətə qalsın həmən insanları Ayıq olun ey vətən oğlanları Çünki hamı bir-birinə atırlar Ər arvada, arvad atır ərinə Hansı çox atacaq getmədə ərinə Nəzər yetir yatanda ciblərinə Çünki hamı bir-birinə atırlar Salam mələkim. Necəsiniz? Salam. Mənim, əla qatıq var. Camış qatıqı, lazım deyil. Yox. Camış qatıqı, məllim. Süd. Yox, çox sağ ol. Pendir. Əsil motal pendiri. Yox, yox, valla, var, istəmirəm çox. Onu gələ belə elə. O qatıqdan istəmirsən, sən mağaza qatıqı var. Bundan da satıram. Yox, yox. Məllim, gəl, gəl, gəl. Əsil sənin malındır, var, balacasından. Valla, çox sağ ol, var, çox sağ ol. Bunu da istəmirsən mənim. Məlim, yaxşı bax, gör də, gör də, sən mənim zəlum, qulaq az, qulaq az, buna bax, turşuya bax, balıqla yeməyə. Turşu yəndirəm, eh? Turşu? Mədəbəsi yəndirir, məlim, hə, onda bilir, yaxşı bal var, bal, əsr bal, dağ balı, hə? Yox, alergiyam var. Məlim, görürəm, qanacaqlı adam oxşayırsan. Sos ol. Bunu ata oğla verməz, Allahın olsun, bax, ələ zoğalaraq var, bir iğnə bana. Qardaş, mən içən deyirəm. İçmirsən? Yox, çox sağ ol. Bunu bu cəmat bilmirəm, nə yeyib içir də məlim də. Məlim, valla, bax, qatıqdan, süddən yeyib içmirsən ki, bu günə düşmüsən də. Çox sağ ol, çox sağ ol. Məlim, bunun çörəyiniz yox deyil, mal heyvancı. Yox, yox, yox. O da yox deyil. Tüpürüm səni qanacaq, va.
9 mərtəbə yuxarı qalxasan, bir köpək oğlu bir dənə şey almıyor. Belə zülüm ola. Gələ nə salay demək onunla. Sevindirəydin də onu da. Axı bir bayramdır. Ey! Ey! Ey, Qadır Sadan! Qadır Sadan! Getdi. Heç yaxşı olmadı. Nəysə, vaxt. Qonaqlar gələcək, hazırlaşmaq lazımdır. Bağışladım onu. Yenə elmlər namizədə adını alaq bu gecə. Yox, yox. Evsən bura, yox. Mən bu hərəkətimlə kimisə sevindirdim. Kimisə sevindirmək böyük məharət tələb edir. Bacarıq tələb edir. Mən sabah sevindirəcəm üç ailəni. Deyirlər, donuz ilində Soğvat paylayanın sonraki illəri uğurlu olur, xeyirli olur. Mən həmişə zəhmətsiz uğurum, qazancım əleyhinə olmuşum. Amma son zamanlar çox götür qoydan sonra belə qərara gəldim ki, o ataların palaza bürün, elə sürün məsəlinə əməl edin. Nəysə, deyəsən, axı mən sağlıq deyil. Gel içeri. Hey. Sevinirler. Güzel de sevinirler. Ben de seher sevindireceğim insanları. Deyə görüb, imkan vermirlə yataq səhər-səhər, git gözlə. Sən cavab şəhərə olan qalan budur. Sən də mübarəkdir bayramı. Bu nədir? Görmürsən nədir? Pendir, çörək, qalbasa, Allahın yetindiyindən. Yox, hey, siz məni düz başa düşmədiniz. Mən qənd yumurta. Başa düşmədin, nə qənd yumurta, hə? Bəlkə səhər ülə kebab verin mən. Sən ölürsən, hə? Buna bax, bu dənə çörəni lap daha üsad eləyiblər, ağın çıxardıblar, ha? Amma mən sovqat... Verdim də sovqatı bu da, hə? Hələ pendir çörək kalbasa da bəyənmirsən, hə? Verdim də, nə lazım sənə? Bu dənə çörəni lap ağın çıxardıblar, heç ölürsən, hey? Ha! Anə, ara getdim bu. Hə? Hə, gələ.
gecədən qalmışdı. Bilirəm, sən də deyirsən, məkin paxmayacaq. Gel, nuş olsun. Ay, yoxdur məndə. Yoxdur, yoxdur. Yoxdur, yoxdur. Görüm, hə? Beş qaldı. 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 Bir dənə. Sabahınız xeyir. Salam əleyküm. Bayramınız mübarək. Mən sizə sovqat gətirmişəm. Nə gətirmişsən? Sovqat. Sovqat. Ay, xoş gəlmişsən, xoş gəlmişsən. Xoş gəlmişsən, gəl. Gəl, başıma dönərim səni, gəl. Əyləş, bu dəqiqə gəl. Xoş gəlmişsən bir də, xoş gəlmişsən. Deyirsən, sovqat gətirmişsən. Arvad ağa ki, mən imkan verim içim. Qoymur, içməyə qoymur. İndi yox deyil, sən də gəldin, lap yaxşı elə bir gəlmişsən, bayrama görə sovqat gətirmişsən, süz bıraq. Əslində, mən içən deyirəm, sovqat deyəndə mən bunları nəzərdə tuturdum. Bu nədir? Bu, aha, bu da... Hə, bax, burda noxud. Nə? Qoy dübri deyil. Qənd. O. Dəyəm, o çoxdur, o köməkdə. Bax, deyəm, noxud. Qənd. Bax, yumurta. Bir də deyən görüm burda. Bir də ki, donuz tükür. Nə? Bax, bu deyək, ha, tap. Donuz tükü. Donuz tükü nədir, ha? Donuz tükü, də bax, bu il donuz ildi də. Hə? Donuz tükü sizə xoşbəxtlik gətirəcək. Mənə? Bax, bax. Hə? İndi, maşallah, nə qədər şirkətlər var Bakıda da. Böyə görürsən, aparlar, paypuş, paylayırlar. Bunun hökumət verir, yoxsa xaricilər? Yox, yox. Şəxsən mən özüm, tənəlmasız, filansız, ha? Ay, bəlik Allah. İnsanları sevindirmə xətirinə. Mən şəxsən insanları sevindirməyi xoşlayıram. Qız, kəsələcək. Yəqin, siz də sevindirsən. Qurbanım sə. Gözləmirdiniz. Bax, bildən budur, bax, sovqat. Adın nə oldu, baxışda? Əflatun. Əflatun, can, gözəl adım var. Mən bir 50 də vururum. Neş olsun. Ay, vay, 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 vay. Əvlatun, biz onsuz da indi ilə sevinirik də, hər gün sevinirik. Yəni, tez-tez sovqat alırsınız? Elə yox, nə sovqat, sovqat yox. Bu, şəxsən, adın nə oldu, başda? Əvlatun. Əvlatun. Təsəvvür elə ki, ışıq yanmır. Hə. Oturmuşsan, sənə kimi dostlar, söhbət filan vurursan, ışıq yanmır da, yanmır. Bir saat yanmır, iki saat yanmır, üç saat yanmır, bir xor oturmuşsan, şu qabağlı belə. Bir də tap üçün yandı. Aa, necə sevinirsin? Aa, iç bağlanacaq, açıq yandı, üçün yandı. Gördün də, gələndə lifti, lift işləmir. Minirsən, knopkanı basırsan, lift işləmir də, yoxdur da liftdə. Bir ay, iki ay, üç ay, aha! Gəldin evə lift işləyir. Ay, necə sevinirsən? Çox da belə sevinirsən. Mən bir əlində də sütüm. Dur baxın,
Bunlar sevindirici yok ya. Kədər adınızı hallar deyə bunlar. Sən deyəndi, sən deyəndi. Adın nə oldu? Bağışla. Əflatun. Allah canını sağ eləsin. Söz demirəm. Çox sağ ol. Sovqat dəzdə kimi gətirmişsən. Allah balalarını sağ olsun. Allah əvəzini versin. Amma çox interesli sovqat deyə bu. Noxud deyir, nə bilim, qənd deyir, yumurta deyir, domuz deyir, belə sovqat olar. Yox, bilirsiniz nədir, necə deyil? Onların hər birinin mənası var, Nə danışsın? Bax, məsələn, qənd şirinlikdir. Noxud həm möhkəmlikdir, həm də hərimlikdir. Nə danışsın? Yumurta isə, Aşı. Arvad gəldi. Arvad! Nə oldu bu ağzında qaldı? Qonarlıyıb. Bizə sovqat gətirib, bax. Noxud, yumurta, qənd gətirib, sovqat gətirib. Deyir ki... Nə deyir? Nə deyir, nə oldu sənə? Domuz tükü xoşbaxtlıq gətirir. Akşi, görürəm də sən xoşbaxtlığı da. Özün kimi adam tapmırsan, başlayırsan burada içməyə arağı, qara yerə girəsən eləsən. Diyan, mən heç onu tanıyıram. Mən tanıyıram, adım nədir sənə? Əflatun, heç mən səni tanıyıram. Kimdir bu? Mən nə bilim kimi? Ana, sən kimsən? Əflatun. Adı nədir? Ana, Əflatun kimdir? Ana, mən nə bilim kimi? Gəlim də. Ana, başım hava gəlir. O kişini üç bıraqmısın içəri? Bax, qədər sakit ol da. Sakit ol da. Bu evin kişisi kimdir bilinir, ya yox? Xanımlar, üzr istəyirəm, emmi. Siz əsəbləşməyin, mən sadəcə... Ana, o sənədə, o sənədə. Nə deyirsən sadəcə, nə? Nə deyir? Soğqat? O soğqat getirir. Aha, gözümü sadın olsun. Ana, apar soğqatımı, vergin ənə öz əzizlərimə. Bizə soğqat da lazımdır. Dayan, gəlim, ala, dayan. Sən nə danışır mənə? Mən indi sənə göstərirəm ki, kişidən qorxmaq nə deməkdir? Sənə üstümə qışqırsan. Sən məni piyadə edəm. Belə sürməli ağzına həm eləmirsən. Ana, sən mənə üstümə qışqırsan. Ana, mənə üstümə qışqırsan sən. Sən, mənə qonağın yanında biyabır elədir, mən? Toğu mənə başıma vurursan. Yox! Sən bu toğu mənə başıma vurursan. Ana, sənin başıma vuracağım. Nöşü vursan mənə başıma? Cəm eləyirəm. Bu, sən bir hansı gəlir, al. Bütün qonşuların içində mənə biyabır elədir sən. Ana, Əflatun, ana, gələ, al sovqatı özünlə apar, piyanistika köpəyə oğlu, cəmatı hələ salır, sovqat getirib. Salam əleyküm. Alo, xanım, mənə, qulaq as kinam. Sənin canın üçün indi bir nəfər şübhəli şəxs pilləkənlərlə qalxdı yuxarı. Diqqətdən qulaq as. Əynində qara plaş, əlində qara portfel, kürən, bığı saçı kürəndir, balaca boy kişidir, balaca boyla boydur, bu boyla. Yo, de, baba bu boydana. Gördüyünü başa düşdüyün, aysa baba bu boydana. Diqqətlə qulaq as kinam. İşli şayətdir, gəlib bizim qapını döysə, neysə, indi özüm gəlləm evə. Davay, gəlləm özüm. Salam əleyküm. Sizə sovqat gətirmişdim. Bir stəkan su gətir, vıraq üzünə bu ayəsinin özünə gəlsin. Ay, sağ ol.
Haa. Necədir? Özüvə gəldin? Heç utanıb yerə girirsən? Dur baxın. Mənim niyə qollarımı bağlamışsınız? Hə? Bu saat polisə zəng vuraram. Onlar gəlib səni başa salarlar. Əllərin üçün bağlıdır. Polisə? Axı mən neynəmişəm? Heç nədən xəbərin yoxdur, hə? Nə olar bu saat? Arvad, sən danış. Görüm hadisə necə olub. Bu da yadına salsın. Bak kişi, utanıram da deməyə. Utanma, Arvad, utanma. De görüm necə olub hadisə. Deyim də. Sən təzə gelmişdin evdə. Aha. Mən də yığışdım ki, çıxın bir bazar dükana. Bazardan təzə gəlmişdim. Bizi gördüm. Yataq otağından ses gəlir. Necə? Girdim içəri. Bir də gördüm kimsə atlandı üstümə. Yıxdı məni yorğan döşəyə. Necə? Yorğan döşəyə? Hə. O. Ay binamus. Ay binamus. Sonra, sonra nə oldu arvad, sonra? Aha, yaxşı ki özümü itirmədim. Əlimə düşəni çəkdim onun təpəsinə. Ürək getdi. Mən də əl qolunu bağladım. Yaxşı ki, sən evə tez gəldin. Mənim eşədən xəbərin yoxdur. Valla, mən sizə sovqat gətirmişdim. Sovqat? Nə sovqat? Sovqat da, bayram sovqatı. Mən bayram vaxtında...